Əziz dostlar, əqidədaşlar, həm vətənlər, xoş gördük hamınızı. Şükür yenə bir yerdəyik, harada qalmışdıqsa oradan da davam. Yaşadı! Yaşadı! Burada növbəti dəfə mətbuata imkan yaradın, xahiş edirəm. Mətbuat üçün yer yaradın bizə. Biz 17 noyabrda mətbuata yer verir. İcazə ver, biz çəkək. Şəhidimizin 30 illiyi münasibəti ilə şəhidlərimizi ziyarət eləyəcəkdik. Mən bununla bağlı öz Facebook səhifəmdə yazı yazmışdım. Sizləri ora dəvət eləmişdim. Gəlmişdiniz, çox sağ olun. Qanunsuz olaraq sizin qarşınızı kəsmişdilər. Mən də bunu eşidib tələsik gəldim, çatdım sizə, qoşuldum sizə. Sizin hərəkətiniz qanunidir, bizim hərəkətimiz qanunidir, bizim yolumuzu kəsənlərin əməlləri qanunsuz idi və ən vacibi, biz dirənişimizlə bir xain planın üstünü açdıq. Şəhidlər xiyabanını xalqa bağlamaq istəyirdilər. İstəyirdilər ki, artıq bizə onsuz da sərbəst toplaşma azadlığını əlimizdən alırlar. Amma artıq şəhidlər xiyabanını da bizə qapatmaq istəyirdilər. Bu gün məhkəmədə bilirsinizmi nə çıxdı ortalığa? Mən tələb elədim ki, hansı dövlət tədbirinə görə bağlanmışdı şəhidlər xiyabanı həmin gün? Bilirsiniz nə dedilər? Dedilər, turist gəlirdi. Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Kaşt olun, bir dəqiqə. Deməli bizim görüşlərimiz çox olacaq. Mətbuat üçün açıqlama, mani olmayın, xahiş edirəm, mani olmayın. Deməli, mətbuat üçün açıqlamanı indi yekunlaşdıracağıq. Biz hansı ölkədə, hansı şəraitdə olduğumuzu bilirik. Yeri gəlmişkən sizə müraciət eləmək istəyirəm ki, özündən yuxarı rəhbərliyin əmirlərini yerinə yetirən polis nəfərlərinə münasibətdə hər zaman xahiş edirəm ki, bizə yaraşan şəkildə davranaq. Bunu həmişə nəzərə alın. Heç qalsın! İndi isə gözünü yekunlaşdırmaq istəyirəm. Bəli. Bu günləri biz böyük bir maniyəni aradan qaldırdıq. Nədir bu? Şəhidlər xiyabanını Azərbaycan xalqının üzünə heç kim bağlaya bilməz. Heç qalsın! Növbəti kümkətdə, növbəti tarixi gündə birlikdə yenə də yürüyəcək şəhidlər xiyabanı. Yaşadı! Var olun, hamınıza, dəstəyinizə görə təşəkkür edirəm. Nə yaxşı ki, sizlər varsınız. Nə yaxşı ki, bu millətin keşiyindəsiniz. 30 il bundan qabaq da sizin kimi cəsur insanlar universitetdən başlayan bir yürüşlə azadlıq meydanına gəldilər. Bu dövlət quruldu. İndi də bu cəsur insanlar ölkəmizə demokratiyanı gətirəcək. Sağ olun, sağlığınla qalın. Kələmə yavaş. Biz ona görə durmuşuz. Yerə gedirik də. Mən buraya yerə gəlmişəm. Aşağı. Yes, yes, yes. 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 Yes, yes, y
Mən belə keçər verəm. Yox, yox, bura bağlı, keçir. Aslan, azadlığa çıxı canlı yayınlar Sudyalar da baxmırlar. Kim pul verir sudya olan tərəfə yatır. Qalmı çox kirayədə. Yox, yox, yox. Demək də hükümət olar. Sudyalar başsız, öldür başsız. Qərar verirlər ki, hər sağdır. Dokumenti var axı. Ölü ilə zaq belə inkişaf edən ölkədə ölü ilə zaq olmamalıdır. Amma var, bütün sənədlər də göstərir. Yerlişlərə çıxırsan, sən heç Hüstan. Başqa bir şart olur. Nə barədə danışaq? Məhkəmə prosesi necə keçdi? Yəni bilirsiniz, hazır ki, inzibati xətalar məcəlləsini... Siz jurnalistlərə icazə verin, işləsin. Müəyyən müsbət cəhətləri var. Onlardan biri odur ki, əgər hadisə yeri video müşahidə vasitələri ilə onun görüntüləri varsa, etibar olunan hadisə yerinin, təqsirləndirilən şəxsin, onun müdafiəçisinin tam hüququdur ki, həmin o görüntülərin elektron daşıyıcıda surətini əldə eləsin, versinlər onu. Birinci növbədə bu barədə biz vəsatət qaldırdıq ki, əgər doğrudan da orada hansı pozuntu baş veribsə, həmin yeri bir sıra müşahidə kameraları, Müdafiə Nazirliyinin müşahidə kameraları var, Milli Məclisin müşahidə kameraları var, otel var orada, onun müşahidə kameraları var və elə Şəhidlər Xiyabanın özündəki müşahidə kameraları, yəqin ki, Azərbaycan Dövlət Televiziyası müşahidə kameraları. O kameralarda o öz əksini tapıb, o pozuntular. Yəni, bir var kimsə, hansısa vətəndaş yaxud polis zabiti izahat verir ki, kim bu insanlar pozuntu ediblər, törədiblər. Bir də var obyektiv video müşahidə kameraları göstərir ki, hə, bu pozuntu var, yoxdur. Biz də onu deyirdik ki, əgər pozuntunu Əli Kərimli və digər belə deyək, Xalq Cəbhəsi partiyasının üzvləri yaxud başqa şəxslər törədiblərsə bu video kameralardan aşkar görünəcək də, yəni ki, deyirsiniz ki, bu mitingdir yaxud belə deyək, yürüşüdür və pozuntularla müşahidə olunurdu, bu görünəcək. Yox, əgər əksinə dinc şəkildə ziyarət, həyata keçirilən ziyarətin qarşısı alınıbsa, burada artıq 180-ci maddədən söhbət gedir. Yəni, belə çıxır ki, əgər bu hadisə baş veribsə, yəni bu dinc ziyarətin qarşısı alınıbsa, belə çıxır ki, burada Səbail rayon polis idarəsinin əməkdaşları inzibati xəta törədiblər. Baxmayaraq ki, qanun bir mənalı həmin o video yazıları təqdim edilməsini tələb eləyir. Əfsuslar olsun ki, hakim bizim vəsatətimizi təmin eləmədi. Heç biz ümumiyyətlə məhkəmə zamanı heç bir materialdan istifadə edə bilmədik, olan sürətləri də bizə verilməmişdir. Hesab ediniz ki, bizim çıxışlarımız ancaq belə deyək, nəzəriyyə əsaslanırdı və vəziyyətdir. Səbəl rayon polis idarəsinə məhkəmə edəcəksinizmi, şikayət edəcəksinizmi onlardan və hazır ki, məhkəmə proseslərindən apeliyyatla şikayət verəcəyimi? Yəni, Səbəl rayon polis idarəsinə ayrıcə məhkəməyə verilməməsi məsələsi o mənliyi deyil. Yəni ki, onu Əli Beyk, onun rəhbərliyi etdiyi partiya
bu barədə qərar qəbul edəcək. O ki, qaldı hazır ki, qərardan, yəni cərimə qərarından inzibati xətaya görə şikayətə, əlbəttə ki, o şikayəti verəcək. Hakim kim idi Fuad bəy? Nurəddin Bağırov. 2500 cərimə elədi. Hansı maddə? Hansı maddə ilə nə qədər? İnzibati xətalar məcəlləsinin 513 birinci maddəsi. Niyə digərlərini 400-500, onu isə 2500 elədilər? Deməli, mən dəqiq bilmirəm digərlərinə qarşı hansı məsuliyyət tədbiri seçilib. Yəqin ki, 513 ikinci maddəsi gedir. 513 2 maddəsində cərimənin məbləği nisbətən azdır. Yəni 513 birinci maddə bu təşkilatçılığa görə məsuliyyət nəzərə tutulur. 513 2 iştirakiyə görə. Vəkil olaraq fəaliyyətinizə hər hansı maneə yaradılıbmı bu müddət ərzində? Yəni bu müddət ərzində siz hansı müddəti nəzərə tutursunuz? Başda 17-sindən nə vaxtdan ki siz həmin şəxslərin vəkilisiniz? Yəni mən ancaq Əli bəyin müdafiə etməliyəm. Əli bəy tutulan kimi, mənə Cəmil müəllim sonra bildirdi, tutulan kimi yazılı şəkildə ərizə verib ki, onun müdafiəçisi Fuad Ağayevdir. Lakin buna baxmayaraq mənə bugünə qədər, bugün səhərə qədər mənə heç bir məlumat verilməmiş. Amma bugün, burada axtarırlar sizi. Bugün səhər, yalnız bugün səhər Əli Kərimli öz telefonundan, yəni ona imkan yaradılıb bugün səhər öz telefonundan istifadə etməklə mənə zəng etsin. Və bundan sonra da mən məhkəmə gəldim. Təqribən proses nə qədər çəkdi? Yəni özünüz yəqin ki... Biz bilmirik içəridə nə baş verir. Üst-üstə götürsək, yəqin ki, üst-üstə götürsək, arada hakim yəni çıxmışdı, güya materialların surətləri verilməli idi, ancaq gözdən keçirə bildim, surətlər əhli indiyən kimi verilməyib. Üstə yəqin ki 20 dəqiqə olar, 20-25 dəqiqə olar. Apeliyasiya verəcəksiniz? Verəcəksiniz. Təşəkkür edirəm. Digərlərə məlumat var, neçə nəfərə tutqanlıq verir? Digərlər barəsində mənim məlumat var. Yəni ki, onların müdafiəçisi deyil. Nə oldu, sağ olun. Təşəkkür Fadır. Rəvan. Biz apelyas şikayətlərə müraciət edəcəyik. Belə ki, oradakı vəziyyət tamamilə başqadır. Əgər bizim tam qanunu vəsafətimiz təmin olunsaydı və ətrafdakı Şəhbət xiyabanına gedən yol ətrafındakı video kameraları, görüntüləri ortalığa qoyulsaydı, onda hamı müşahidə edə biləcəkdi. Kim haqlıdır, kim nə haqlıdır. Fuad bəy, bu işlə bağlı Avropa İnsan Hüquqları Məhkəməsinə veriləcək mi və konvensiya hansı hüquqlar təsir edir? Deməli, insan hüquqları və əsas azadlıqların müdafiəsi haqqında konvensiyanın 6-cı maddəsi pozulur burada. 10-cu, 11-ci maddələri pozulur və apellyasiya şikayətinə məqbul qaydada baxılmadığı təqdirdə əlbəttə ki, Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edəcək. Çox sağ ol. Məhkəmənin qərarı gəlmə, 2005 olur. Təşəkkür edək. Olur. Ruslan Bey, Ali Bey'in akıllı nasıl? Ruslan Emre, Ruslan buradaydı ya, işler bu da. Evet.